maşınıma bu gün kamera quraşdıracam. Bəli, ertədi. Kameramız yoxdur bizə. Bu da bizim 20 manatlıq kameramız. Buradakı plasmasa şurupunu açırıq. Tıx plasması çıxartdıq. Artıq təzə kameranı taxdım şunlarını. Buradan çəkib səliqəni bu hissənə gətirəcəyik. Müsbətlə mənfini. Bu arxa stopu müsbətinə. Bizim arxa zadini işıqlardan çıxan şunurumuz bizim bu ağ rəng kameranda birləşməsini etdik. Bagajı bağlayaq. İki dənə zadini. Bəli, arxa kameramız artıq görsəldir.